Michelasın rayonudur da. Bəli, bizim Laçının rayonu. Keçirik şəhərə. Ey şərəfsizlər. Hamısı burdadır, ha? Şərəfsizlərə baxın, ey ha. Ba. Şərəfsizlərdir, ba. Ermənilər, ey maşınlarına bax. Hamısı burdadır, işləyirlər, ba. Mağazinlər zədə, hamısı işləyir. Adamın ürəyi ağrıyır. İstəyirsən düşəsən şərəfsizləri piçək qoyasan orada qırasan. Ki qıran kimi. Gördünüz nə atar baxırdılar bizə. Bunlar da bizim Laçın şəhərimizdir. Nə gözəl yerlər. Buyurun. Gözəllik salonlarına bax, canı yanmamışlar. Qaydında girəcəm bura. Görün, oradadırlar, ha. Hamısı da işləyir, aktiv. Deyə, idarələr. Baba, şərəfsiz oğurluğa iş. Oturublar orada. Öz işləri ilə məşğuldurlar, hələ də. Deyə, evləri işıqlarına qədər yanır hamısını ki. Burası mağazinlərin yandırıblar. Qoymayıblar, güyə bizə qalsın, mən neyləsin. Deyə, sizi şərəfsizlər. Gedəndə yandırıb gediblər. Moykalarına qədər var. Gələ düşüb oradan mağazində sigaret alardıq. Hep pulu var ermənilərin bizdə. Burada yaqın ki kafeləri olub, buraları söküb aparıblar, bax, heç nə qoymayıblar qalaba. Dəyək ki, inşallahından belə söküb, bax, dəmirib. Orada qaçda. Nə maşını da, zapıdı bu, nədir? Boşa qalarar, ey, Spartin nədir? Evlərindədirlər, o maşınları al-hazırda oradaydı. Qaşıyırlar, bax. Dedi, bax, bu evdə, bax. Ey, itləri də özləri kimi, bax, belə boylanıb baxayaq, bax, bax, bizə, bax. İtləri də özləri kimi, baxın. Baha hazırda evlərindədir, baxırlar oradan. Gördüyünüz evlərdə yaşayırlar hələ də.